Yuxuda qaçmaq ümumiyyətlə yaxşı şeylərdən xəbər verir. Yuxu görən insanın həyatında yaxşı inkişaflar olacağına, insanın özünü çox xoşbəxt və dinç hiss edəcəyinə, insanın qorxularına qalib gəlib ondan qurtulacağına işarə edir. İnsanın həyatında müəyyən mərhələlərin qeyd olunacağına və arzuladığı uğura nail olacağına işarə edir. Yuxu görənin yuxusunda qaçması atacağı işlərdən əmin olacağına, ətrafına yaxşı insanlar toplayacağına işarədir. Bu, həm də insanın ailəsinin, yaxınlarının və dostlarının heç bir xoşagəlməz hadisə olmadan xoşbəxt olacağına işarə edir. Yuxuda birindən qaçmaq həyatın gözəlliyi və asanlığı sayəsində hər zaman həyata bağlı qalacağına, həyatında özünü həmişə dinç və xoşbəxt hiss edəcəyini, başına gələn bədbəxtliyin aradan qalxacağına işarə edir. İnsanın həyatında arzuladığı tərəqqi və inkişafların qeyd olunacağına işarə edir. Gündən günə dərd və bəlalarınızdan qurtulacağınızı işarə edir. Yuxu da kimsədən qaçmağa bərabərdir. Yuxu sahibinin iş həyatında müvəffəqiyyətli olan böyük işləri imza atacağına və kifayət qədər çox gəlir əldə edəcəyinə işarə edir. Bu, insanın çox yaxşı bir karyeraya sahib olacağına və birlikdə ailə həyatında xoşbəxt olacağına işarə edir. Rüya sahibinin özündən çox sevdiyi insanları düşünərək hərəkət etdiyini, insanın sevdikləri üçün davamlı olaraq fədakarlıq etdiyini, əslində isə etdiyi şeylərin onu xoşbəxt etmədiyini işarə edir. Bu yuxu insanın özünü xoşbəxt hesab etsə də, əslində bədbəxt olduğunu, ancaq bədbəxtliyini başqalarına əks etdirmədiyini göstərir. Yuxuda birinin təqib edildiyini görmək onun həyatı ilə bağlı müxtəlif qayğıların olması deməkdir. İnsanın özünə danışmaqdan belə çəkindiyi və etiraf etməkdə çətinlik çəkdiyi bəzi həqiqətlərin olması deməkdir. Bu faktlar insanda qorxu hissini də oyadır. İnsan yuxusunda gördüyü insandan qorxub qaçarsa, xəyalpərəst karyerasında istədiyi nöqtəyə çatar. İş həyatında müvəffəqiyyətə, ixtisasa və uğura işarə edir və bundan asılı olaraq dərəcə yüksələcək. Yuxuda bir insandan qaçıb gizlənmək ona müjdə gələcəyinə, yaxşılıq görəcəyinə işarə edir. İş həyatında və ailə həyatında günlər. Bu, insanın çoxlu gəlir əldə edəcəyinə, ancaq ətrafda ona paxıllıq edən bəzi insanların yayılacağına, dair söz-söhbətlərə məruz qalacağına və bu dedikodulara görə sevdiyi insanlarla ara-sıra düşəcəyinə işarə edir. İnsan daim xırda şeylərdən narahat olur. Bu yuxu ilə insanın tərəddüdsüz və qorxmadan yaşamalı olduğu bildirilir. Bu yuxu bəzən xeyirli və xeyirxah bir insanın xəyalpərəst tərəfindən təqdir olunmayacağına və bu adamın onu özündən uzaqlaşdıracağına işarə edir. Əgər insanın yuxusunda qaçdığı təbii fəlakət sezilirsə, yaxın gələcəkdə iş həyatında müəyyən qarışıqlıqlar olacağına işarə edir. Yuxuda qaçan təbii fəlakət zəlzələdirsə, insanın gündəlik həyatının çətin olacağına işarə edir. Qaçan fəlakət yanğındırsa, yaşanacaq kədərli hadisələrə sürüşmədirsə, ailə problemlərini işarə edir.